Real Təhlil İnformasiya Mərkəzi və Mir Şahin təqdim edir. 44 günlük müharibədə türkü, talışı, ləzgisi, avarı, gürcüsü, udisi, rusu və yahudisi bir olan qalib Azərbaycan. Azərbaycan dilində belə bir ifadə var. Beş parmağın beşi də bir olmaz. Amma anatomiyanın yazılmamış qanunu və vücudun belə bir halı var ki, beş parmağın beşi də bir ola bilir. Bu halın adı yumruqdur. İndi İngil oyuldu, avar oldu, ləzgi oldu. Hamı qardaş kimi idi. Orada qisas almaq üçün döyüşə girib hamı canla başına dalaşırdı. Qarabağ et Azərbaycan. Və qardimsə tem, ki, biz могли выполнить долг перед нашей родиной. Mən bir udin kimi, xristiyan kimi bu qələbəni doğma vətənimə, doğma yurduma həsr eləyirəm. Sən bir anın içində ananı, atanı, ən doğmalarını, ən əzizlərini torpağa dəyişirsən. Şəhid sözünün tərcüməsi yoxdur. Azərbaycan bu torpaqda həlak olmuş hər bir övladına şəhid deyir. Mən oğlumla fəxr eləyirəm. Bu həmişə mənim ürəyimdə olar. Talış olsun, ləzgi olsun, tatar olsun, avar olsun, hamısı birlik göstərərək Azərbaycanın 20% işğalda olan torpaqlarını götürdülər. Mərmərin rəngi qara olsa da, burada dünyanın ən ağ üzlü insanlarından biri uyuyur. Və mənə elə gəlir ki, Azərbaycanın hər bir vətəndaşı bundan sonra heç olmasa ömründə bir neçə dəfə gəlib, belə güzgünün qabağında dayanıb, necə ləyaqətlə yaşamaq, ləyaqətlə fədakar olmaq və şəhid olmaq dərsi keçməlidir. Bütöv Azərbaycanı dəmir yumruğa baxmağa dəvət edirik.